Vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Trump Türkiyədə həbsdə olan keşişin azadlığa buraxılmasına çağırır. Britaniya sinir maddəsi ilə zəhərlənmənin təşkilində şübhəli bilinən şəxsləri müəyyən edib. İsrail parlamenti mübahisəli qanun qəbul edib. ABŞ prezidenti Donald Trump Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanı terror ittihamı ilə 2 ildir həbsdə olan amerikalı keşişi azadlığa buraxmağa çağırır. 20 ildən çoxdur Türkiyədə yaşayan Branson demək olar 2 ildir azadlıqdan məhrum edilib. Branson 2016-cı il çevriliş cəhdində təqsirləndirilən ABŞ-da yaşayan din xadimi Fətullah Güləni dəstəkləmək ittihamı ilə 35 illik həbs cəzası ilə üzləşə bilər. Branson həmçinin qadağan olmuş Kürd üsyançı qrup PKK-nı dəstəkləməkdə günahlandırılır. Hakim Branson'ın növbəti məhkəməsini oktyabrın 12-sini təyin edib. Britaniyanın xəbər agentlikləri bildirir ki, polis sabiq rusiyalı casus və onun qızının Rusiya ordusu tərəfindən hazırlanan kimyəvi maddə ilə zəhərlənməsinin təşkilində şübhəli bilinən şəxsləri müəyyən edib. Mətbuat asosiasiyası deyir ki, Sergey Skripal və qızı Yuliyanın Salisbury-də mart ayında zəhərlənməsinə bir neçə rusiyalı cəlb olmuşdu. Rusiya bu hücumda iştirakını inkar edir. Həmin hücum zamanı istifadə edilən Novichok sinir maddəsinin bu ayın əvvəli Salisbury yaxınlığında yerləşən Amisbury şəhərində Dan Storgis'in ölümünə səbəb olduğu bildirilir. Storgis və onun partnyoru Charlie Rollin'in 30 iyun tarixində Novichok maddəsi təsiri altında vəziyyətlərinin pisləşdiyi bildirilir. Storgis'in ölümü ilə bağlı təhqiqat cümə axşamı başlayacaq. Nigeriya hökuməti Çibıqda məktəbli qızları oğurlayan və onlarla intiharçı hücumuna görə məsuliyyət daşıyan Boko Haram qrupunun 22 lider və döyüşçüsünü ələ keçirməklə terrorçu qrupa güclü zərbə indirib. Polis rəsmiləri ələ keçirilən şəxslərin törətdikləri cinayətlərin bəzilərini etiraf etdiklərini bildirib. Onlar Çibıq qızlarının oğurlanmasında, digərləri isə bütün şəhər boyu həyata keçirilən intiharçı hücumların hazırlanmasında iştirak edib. Onlar həmçinin Bamak, Voza, Mubi və digər şəhərlərə hücum etdiklərini də etiraf edib. Çibıq məktəbinə edilən hücuma gəldikdə onlardan 8-i bu hücumun həyata keçirilməsində iştirak etdiklərini etiraf edib deyə polis komissiyasının müavini Aba Kiyarı bildirib. Rəsmi həmçinin bildirib ki, şübhəlilərdən əldə edilən məlumatlar Boko Haram qrupunun digər komandirlərinin həbs edilməsinə yardım edəcək. Boko Haram 9 il ərzində 20 mindən çox insan öldürüb. Çibıq məktəbindən oğurlanmış onlarla qız azad edilib, lakin 100-dən çox qız hələ də itkin hesab edilir. ABŞ-ın Koreya müharibəsində həlak olan əskərlərinin qalıqları vətənə gətiriləcək. Birləşmiş Ştatların dövlət katibi Mike Pompeo-nun dediyinə görə, ABŞ-ın Koreya müharibəsində həlak olan əskərlərindən bəzilərinin qalıqları yaxın zamanda Amerikaya gətiriləcək. Çərşənbə günü kabinet iclasında çıxış edən cənab Pompeo qalıqların Birləşmiş Ştatlara gətiriləcəyi tarix barədə məlumat verməyib. İki ölkənin rəsmiləri 1950-1953-cü illər müharibəsində həlak olan əskərlərin vətənlərinə qaytarılması ilə bağlı müzakirələr aparmaq üçün keçən bazar və bazar ertəsi günləri Koreya ilə sərhəddə görüşüb. ABŞ Müdafiə Nazirliyi Koreya müharibəsində 36 mindən çox Amerika əskərinin öldüyünü və itkin düşən 7800 nəfərin isə hələ də hesaba alınmadığını bildirib. İsrail parlamenti cümə axşamı mübahisəli qanun qəbul edib. Qanuna görə İsrailin müqəddəratını təyin etmək hüququ yalnız yəhudilərə məxsus olacaq. Millət dövlət qanunu adlandırılan bu qanun xüsusilə də parlamentin ərəb üzvləri tərəfindən edilən sərt tənqidlər və 8 saat davam edən müzakirələrdən sonra 62 lehinə 55 əleyhinə səs olmaqla qəbul edilib. Bu şeytan qanundur. Bu qanunun üzərində qara bayraq dalğalanır deyə İsrail parlamentinin ərəb qrupunun lideri Ayman Odeh bildirib. Lakin baş nazir Benyamin Netanyahu qanun layihəsini İsrail dövlət tarixində və siyonizm salnamələri üçün vacib bir an kimi qiymətləndirib. Mən yenidən təkrarlamaq istəyirəm ki, bura bizim ölkəmizdir, bura Yahudi ölkəsidir. Ancaq son zamanlarda bu dövləti pozmaq istəyən, mövcudluğumuz və hüquqlarımızın təməlini pozmaq istəyən insanlar var. Buna görə də biz bugün qaya kimi qanun qəbul etdik. Bu bizim ölkəmiz, dilimiz, himnimiz və bayrağımızdır. İsraildə yaşayan ərəblərin vətəndaş hüquqlarının qorunacağına tam zəmanət verilir. Buna baxmayaraq, xüsusilə də dövlət xidmətlərində çalışan ərəblərin əksəriyyəti ayrı seçkilikdən şikayət edir. Bugün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Əzizə Göyüşzadəsini sağollaşıram. Siz də bizə həmişə olduğu kimi Amerikanın səsini nöqtə.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşəndək.